Novruz yazın gəlişini, təbiətin, torpağın oyanışını ehtiva edir. Novruz həm də müxtəlif xalqlar arasında dostluğu, sülhü, əməkdaşlığı tərənnüm edən bir bayramdır. Azərbaycanın diyalog üzrə tərəfdaş statusla təmsil olunduğu Şanxay Əməkdaşlıq Təşkilatının Pekindəki mənzil qərargahında təşkil olunan Novruz şənliyi də müxtəlif xalqlar arasında dostluğun bariz nümunəsidir. Təşkilata üzv ölkələrin, habelə qurumun müşahidəçisi və diyalog üzrə tərəfdaşı olan ölkələrin qatıldığı mərasimdə Azərbaycan da təmsil olundu. Şanxay Əməkdaşlıq Təşkilatının baş katibi Vladimir Norov, Çin Xarici İşlər Nazirinin müavini Li Yucheng və başqaları qədim tarixi olan Novruzun baharın gəlişini, bərabərliyi, həmrəyliyi ehtiva etdiyini bildirdilər. Qeyd olundu ki, Novruz 3000 ildən çoxdur ki, müxtəlif ölkələrdə bolluğun, bərəkətin, tərəqqinin rəmzi kimi bayram səviyyəsində qeyd olunur. Novruz bayramı dostluq, sülh kimi ümumbəşəri dəyərləri dünyaya yayır. Bildirildi ki, Novruz bayramı 2009-cu ildə UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Mərasimdə BMT baş katibi Antonio Guterres'in Şanxay Əməkdaşlıq Təşkilatında Novruz bayramı münasibətlə ünvanladığı video təbrik nümayiş olundu. Tədbir iştirakçıları ölkələrin milli stendləri ilə tanış oldular. Heydər Əliyev Fondunun dəstəyi ilə ölkəmizin Çindəki səfirliyinin hazırladığı Azərbaycan stendində xalqımızın zəngin mədəniyyətinə, musiqisinə, adət-ənənələrinə, o cümlədən Novruz ənənələrinə dair əyani vəsaitlər, milli suvenirlər, şəkillər, kitab və jurnallar, əl işləri, xalçalar nümayiş olundu. Başta tüm Türk dünyasının, Azərbaycanın, Türkiyənin və tüm İslam aləminin və təbii ki də tüm dünyanın Bahar Bayramını kutluyorum canı gönüldən. Bahar Bayramı'nın inşallah ülkemize, insanlarımıza huzur, barış, mutluluk, sağlık, en önemlisi sağlık tabii bugünlerde, getirmesini Yüce Allah'tan niyaz ediyorum. Bugün burada tüm kardeş ülkelerle birlikte olmaktan dolayı çok memnunuz. Azerbaycan'ın этот праздник тоже празднуется на государственном уровне. Mənə çox xoşdur ki, Azərbaycanda da bu bayram dövlət səviyyəsində qeyd edilir. Hər şey bayram alovunun yandırılması ilə başlanır. Hər il onu Azərbaycan prezidenti özü yandırır. Azərbaycan xalqına sülh, əminamanlıq və Novruz əhval ruhiyyəsi arzulayıram. Я пожелаю народу Азербайджана мира, спокойствия. Bütün xalqınızın Novruz bayramını təbrik edirəm. Hamınıza can sağlığı, ailənizə əminamanlıq və uğurlar diləyirəm. Bayram şənliyində iştirakçı ölkələrin hər biri öz mətbəxini ayrıca pavilyonlarda təqdim etdi. Azərbaycan mətbəxindən pulova, kebaba, dolmaya, küküyə, mangal salatına, habelə Novruz şirniyyatlarına, Azərbaycan istehsalı olan içkilərə mərasim iştirakçılarının böyük marağı oldu. Şanxay Əməkdaşlıq Təşkilatı ailəsinə aid ölkələrin musiqi və rəqslərindən ibarət konsert proqramında Azərbaycan milli rəqsləri də təqdim olundu.